Şəkər, Gənclər və İdman İdarəsinin təşkilatçılığı ilə məktəbli qızlar arasında voleybol üzrə yarış keçirilib. Rayon birinciliyində ikisi kənd olmaqla 10 komanda mübarizə aparır. Məqsəd əsas gənclərimizin asudə vaxtın səmərəli təşkili, gənclərimizdə bu idman növünə, voleybol idman növünə marağın artırılması, onların içərisindən perspektivli idmançıların seçilib üzə çıxarılması və şəhərimizin yığma komandasının təyin olunması və respublika yarışlarında bu komandaların iştirakını təmin etmək məqsədi güdür. Şəkər, Gənclər və İdman İdarəsi tərəfindən hər il ənənə almış bu tip yarışlar istedadlı oyuncuları üzə çıxarmaq və Şəkinin qızlardan ibarət voleybol komandasını formalaşdırmaq məqsədi daşıyır. Qeyd edək ki, turnir 12 dekabr tarixində başa çatacaq və yaxşı nəticə göstərən komandalar Şəkər, Gənclər və İdman İdarəsi tərəfindən təltif olunacaqlar. Tural Məmmədov, Seyid Əli Səlimov, Samir Rəsulov, Şəki. We'll be right back.